Yuhu gördüm gece yarı. Anam olup koca qarı. El elədim mənə sarı. Gələcəm ay anam, gələcəm. Səni görüb şən olacağım. Hər dərdinə tən olacağım. Sənə baxan mən olacağım. Gələcəm ay anam, gələcəm. Üştel köhlə, hələ saxla. Bayatıya köhlə, saxla. Ağrın alım ay anam, bir yatımlıq laylay saxla. Gələcəm ay anam, gələcəm. Köh suyunu daşana qədər, qazan qaynar düşənə qədər, yayma xəngəl düşənə qədər. Gələcəm ay anam, gələcəm. Sən günləri say, mən gələcəm. Qucaq dolu pay gələcəm. Yaz gəlməsəm də yay gələcəm. Gələcəm ay anam, gələcəm. Mən gələcəm ay anam, mən gələcəm.